Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunan Əziz Şuşa Beynəlxalq Velosiped Yarışı başa çatdı. 5-ci, sonuncu mərhələdə Beyləqan icra hakimiyyətinin qarşısından başlayan mübarizə Şuşa şəhərinin girişində yekunlaşdı. İdmançılar bu istiqamət üzrə 132,2 kilometr məsafə qət etdilər. Son yarışda finişə hamıdan tez yenə İtalyalı Emanuele Ansaloni çatdı. Rumuniya millisinin üzvü Cristian Raeliano ikinci yeri tutdu. Ansaloni'nin komanda yoldaşı Martin Nesler isə mübarizəni üçüncü pillədə tamamladı. Son turda da liderliyi heç kimə verməyən Ansaloni Əziz Şuşa turnirinin ümumi qalibi adına yiyələnərək sarı formanı özündə saxladı. Azərbaycan millisinin üzvü Samir Cəbrayılov bu dəfə də ən yaxşı dağ velosipedçisi olaraq qırmızı formaya layiq görüldü. Komanda hesabında İtalyanın Team Technipes klubu turniri birinciliklə yekunlaşdırdı.